15 yıl ərzində 2500 megavat gücündə elektrik stansiyaları yer almışdır. Biz indi xarici ölkələrə elektrik enerjisini ixrac edirik. Ona görə isti havalarla bağlı istehlakın artması qəzanın səbəbi ola bilməz. Qəzanın səbəblərini komissiya araşdıracaq. Qeyd etdim ki, bu məqsədlə komissiya yaradılıb. Və siz sadəcə olaraq utanmalısınız. Xalq qarşısında, ölkə qarşısında insanlara bu qədər əziyyət vermişsiniz bu isti havada. Metroda qalanlar, qocalar, uşaqlar, qadınlar, xəstələr, liflərdə qalanlar. İqtisadiyyata nə qədər böyük ziyan vurmuşsunuz. Bəlkə neft şirkətinin indi burada deyilən ziyanını hesablasaq, nə qədər böyük iqtisadi ziyan dəyir ölkəyə. Mən bu qədər bu sahəyə investisiya ayırmışam. Dövlət investisiya proqramında hər il bu məqsədlə böyük vəsait ayrılır. İndi yeni elektrik stansiyaları tikilir. İndi Şimal 2 elektrik stansiyası tikilir. 30 stansiya tikilmişdir son 15 il ərzində. Elə bir sistem qurulmalı idi ki, bir qəzaya görə ölkənin enerji sistemi çökməsin. Nə üçün Bakıda, Sumqayıtda, qeyd etdiyim kimi bölgələrdə istifadə verilmiş elektrik stansiyaları o qəza baş verəndən sonra fəaliyyətini dayandırır? Bunun səbəbləri var. Haqqında siz danışmalısınız. Bunun izahatını siz verməlisiniz. Yoxsa mənə indi verilən məlumat ki, havalar isti keçir, istiqlal artır, bu məni qana edə bilməz. Qətiyyən. Əyləşin. Bir də deyirəm, Yaqub Uyğur, məsələni çox ciddi araşdırmaq.